Rüstem Berlin, buyurun. Sağ olun, Allah canınızı salamat eləsin. Azərbaycanlı Zahirəddin İbrahimi dediği kimi bu nətər deyirlər. Biz bu axır bu Sovet İttifaqında böyüdüyümüz, yaşadığımız və bunu bizə həkk ediblər. Bu bir çox şahəli deyirlər. Bunun ucbatından Azərbaycanda yaşayan xalqlar, talışlar, ləzgilər, avarlar, kürdlər, tatlar, qeyri. Və bu söz bizi bu günə gətirib çıxardı. Biz indi talışlar çıxanda ortaya bu sözü deyəndə aləm dəyir bir-birinə. Halbuki bu Azərbaycanlı sözü nətər deyirlər 36-cı o Stalin qoydu. Ondan qabaq da olub müəyyən vaxt. Və bu Azərbaycanlıq şüarı milləti arasında bir millət yaratmaq istəyiblər. İndi də ayrılıb görürük ki, nasam dili gedirik məktəbə görür ya, ana dili Azərbaycan. Sonra da böyüyürəm, mənim anam dili talış dildir axı. Mənim anam dili başqa-başqa aləmi vurublar bir-birinə. Yəni də çıxırıq öz fikrimizi deyirik, ya milləti bölməyin bir-birinizə. Bizi Allah bölüb də, Allah bizi belə yaradı da. Allah məni talış yaradıb. Siz ay sizə qurban olum Azərbaycanlılar. Siz bu talışlar yalan desin, deyir biz Azərbaycan. Azərbaycanlı yoxsa bizim dilimiz ayrıdır axı. Kökümüz də ayrıdır. Yaxşı pis millət yoxdur. Hamısını Allah yaradıb. Allah hamı pis millət yoxdur. Bu axı mən talışım. Siz ay Azərbaycanlılar, siz niyə istəyirsiniz bu talış desin ki, mən Azərbaycanlıyam. Axı bax bu dildə danışır. Bu mənim dilim deyil. Söhbət dildən deyil. Bizə ən yaxın millət, ən əziz millət Azərbaycanlıdır. Axı bu dilimiz ayrı, kökümüz ayrı, nə bilim, tariximiz ayrı. Yenə yaxşı pis milli söhbəti getmir burada. Siz bu niyə istəyirsiniz ki biz yalan danışaq? Bu bəzi talışlar da Zabir müəllim bu çox güclü sualdır, köklü sualdır. Bir neçə dəqiqədə bunu nətər ifadə edə olmaz. Bak bizim dil talışları desən deyirəm biz Azərbaycanlıyıq. Yazırsan internetdə de nətər Azərbaycan. Bu dilin daşıyıcısı biz deyilik axı. Biz dilimiz başqadır. Onda siz bu millət məfhumu nəyə deyirsiniz? Bu millət dilimiz ayrı, kökümüz ayrı. Bu nətər olur ki biz bir millət? Deyir Azərbaycanlıyıq hamımız bir millətik. Bu millət çıxmır axı. Bu Azərbaycan dövlətinin vətəndaşı, Azərbaycanlı bir xalq ofşi fenomen kimi necə Rusiyada getmir müəyyən bir neçə yüz belə deyək de yüzdən artıq xalqlar Rusiyanın paydıyor. Bu mövhümdən ha ki paydıyor. Ancaq ki bu bizim o deyilən Azərbaycanlıdan deyil biz. Tamam başqa Azərbaycanlıyıq. Yəni ki, çünki bu Azərbaycan sözü biz talışda dedik, talış mənşəli sözlüyü, nə. Allah nətər deyir. Allah eləsə bu işdə nətər bir çıxır. Bak bu danışırıq sizdən ay Azərbaycanlılar. Biz sizinlə nə müharibə, nətər qırğın, dava qırğın aparmaq fikrimizdə deyirik. Biraz nə aydınlıq gətirmək istəyirik. Ay sizin canınızı yiyin. Biz talışlar siz deyən Azərbaycanlılar deyilik. Olmayacağıq da. Siz bizə qohumsunuz, yaxşı cansınız, deyəsiniz. Dünya millətləri arasında ən şirin, ən ürəyə çatan millət, ən bizə yaxın millət, ən yaxın İstər qadın kişi fərqi yoxdur, ən yaxın sizsiz. Amma biz siz deyən Azərbaycanlı deyil, biz tamam başqa Azərbaycanlıyıq. Biz deyən Azərbaycanlıyıq. Hələlik elə bilən bu qədər danışsam deyilməyəcəm. Böyle bir balaca Çok deyilmişim, tağı danışsın. Çok maraqlıdır. Həm də ki, mənim də söz deməyə haqqım var da, icazənizlə. Bu Azərbaycanlı deyirləri bunlar. Yəni bu bir dənə bu Azərbaycan sonradan yani İran'ın terkibinden gücünden ayrılmış, muharibeden sonra da ayrılmış Azerbaycan'ı nezarda tuturlar. Yani oralı ya da ki bunlar İran Azerbaycan'da ya da nezarda tuturlar. Yani bu Azerbaycan'da nece olabilir? Bir millet kimi İspanyalı yoktu. Amerikalı yoktu. Yani millet kimi de. Bu Amerika'da var İngiliz, ne mücür millətlerde. Ya, veyahut İspanya'da var İspan. Yani Almanyalı yoktu. Ne deyim Ermenistanlı yoktu. Gürcistanlı yoktu. Bir tane Azerbaycanlı bir tane millet. Ya, bu nice olabilir? Bunun kökü hardan körüklenir? Hardan köklenir bu? Ve isterdim ki bu arada da hem de ki Tağı kardeşimiz öz fikirlerini alava eylesin. Buyurun mikrofonu yandırın söhbətinizə başlayın. Çok sağ olun, söz verdiniz. Demek ki bu orta mektepten biz geçmişiz ki bu adamın dilin dersinde de burada şekilciler varlığı, li, lu, lü şekilcileri yer, mekan, mensubiyet bildirir bu. Arası mensupsa, yani ki
Azərbaycanın mənsubu ya deyir Kapavuslu. Deyir Kapavus kəndindən mən. Bu şəkilçilərin olub deyir ki bu millət yox, bu mənsubiyyət bildirir. Hansı respublikaya mənsubsən sən. Bu bir. İkinci qaldı Azərbaycanlı. Yəni ki 88-ci ildə mən bu hərəkətdə Xalq Cəbhəsi adında olmuşam bu vaxtda, yəni institutda oxuduğum vaxtlarda. Bu hərəkətlərdə olmuşum o vaxtda, yəni ki burada Azərbaycanlılardan söhbət gedirdi. Amma sonradan 92-ci ildə ki bu hakimiyyət dəyişikliyi oldu, bu Xalq Cəbhəsinin hakimiyyətə gəldiyi vaxtlarda, artıq o Azərbaycançılığın türkçülüyə çevrildiyini mən özüm gördüm, hiss elədim onu. Yəni ki bizim çoxlu mübahisələrimiz orada, o tərəfə dostlarımız adına. Səbətlə yəni ki, bu Azərbaycançılığın gətirib də ara çıxardığını artıq mən hiss elədim. Yəni ki, 92-ci ilə 91-92-ci ilə yəni ki, o Xalq Cəbhəsinin adına ayrıldım. Səbətlə deyir. Azərbaycanlı, yəni ki, biz haralıyıq. Azərbaycanlı, səbətlə. Yəni, mən qəbul edirəm, yəni ki, Azərbaycanlı olmağımı. Amma ki, onu gətirib türkülüyə çıxaracaqsa, hansısa bir Türküstan qurulacaqsa, Manqulistan qurulacaqsa, mən ona bir dəfəlik qıraqdayım bu işlərdən. Yəni qaldı ki, Azərbaycan, amma ki, əslində qalsa Azərbaycan İrandadır. Yəni onlar da özünə Azərbaycanlı demirlər, türk deyirlər. Yəni ki, bu, yəni ki, siz də baxırsınız da bu Yasaman Qaraqoğlu da varım belə şeydən qulaq asmışam bir iki dəfə ki, nəyə görə tavış özə tavış, ləzgi ləzgi deyə bilər, mən özümə nəyə görə türk demeyeyim. Əvvələ də tələbə vaxtında, bunlarla yəni ki, oxuduğum vaxtında soruşam, haralısan, Ermənisən Azərbaycanlısı. Mən də yox, bədvaqdan deməkdir ki, biz həm kəsə tırk demişik. Yəni ki, uşaq vaxtında qulağım işləndən tırk. Yəni ki, qovunlarımız da var da, indi uzaqda, filan gəl, tırk əkinər. Kini filan gəl, şimdi tırk əkinər. Yəni ki, biz həm ki, tırk demişik. Sayında qoyan hər yerlə tırkə zorlaşayım. Türk zorlasına gelirəm. Biz tırk demişik, tırk demişik sizə. Siz özünüz zaten adlandırırsınız, öz sizi. İndi çıxıblar, biz ad türkün. İndi yadardan düşün. Ay Yasaman Qaraqoğlu, biz hep insanı tırk demişik. Haralı olmağına asıl olmuyor, her bilir ki tırksa. İndi çoğu qəribi Azərbaycanlıdır. Yani ki, bu işlerin aklı yani ki, hey, bu cür gidəcəklər, bu cür Azərbaycan çıxırlar, şahsın mənə çağırılıyor. Artık mən onu 92-ci ildə gördüm, hiss elədim. Ümumiyyətlə, Azərbaycançılıq türkçülük üçün hazırlanmış bir tramplindir. Evet, tramplindir, bir zəmindir. Zəmindir, yəni ki, bunda görə-görə gəlirik biz bunu.